Gedim indi tez bazar qaraja, dostuma da zəng eləyim, gəlsin bu maşına bir dənə baxsın. Bu maşının adını desin mənə, soyadını desin mənə. Lada olduğunu bilirəm, modelini dəqiq bilmirəm. Bu atamdan qalan köhnə təkərləri də qoşdum bunun üstünə. Dayı bilmirəm nə dərəcə uyğundur, uyğun deyil. Qabaq təkərləri bir iki biraz balacadır, arxa təkərləri böyükdür. Eybi yoxdur. Mən bu maşını sonra onsuz da rəngindən tutmuş hər bir detalını dəyişdirəcəm. İndi pulum nə qədər çatacaq, nə qədər çatmayacaq dəqiq bilmirəm. Acardığım qədər də yavaş-yavaş bu maşını yığacam. Gözlə görmə. Buradan içəriyə dönüm, köhnə qarajda yanına gedim. Dostum gələcək mənim yanıma. Bir dənə bu maşına yüngül bari baxsın. Bir dənə dua eləmək lazımdır ki, bu maşının yiyəsi adı çıxıb eləməsin. Maşının yiyəsi adı çıxsa, mən də bunun üstünə pul zad qoymuş olsam, konkret batacam mən. Gözlə görüm. Kirim bura, bu qarajlığı onsuz da bizdən başqa heç kim gəlib eləmir. Dostum da gəlsin bura, gəlsin mənim bir dənə maşınıma baxsın. Bu şey qardaş, mənim maşınım deyirəm də. Bilirəm ki, bu maşını məndən başqa heç kim əl vura bilməyəcək. Gözlə görüm, ha, dağıtdım buraları, tökdüm yerə. Saxla burada, saxla burada. Dostum gəlsin bir dənə bunu yüngül bari sağına soluna baxsın. Saxla burada, saxla burada. Qəşəng. Söndürüm motoru, düşüm aşağıya. Əla, əla. Elə bir ki, arxa tərəfdə bunun amortizator zadı yoxdur. Eyb yoxdur, bunların hamısına baxdıracam mən. Hamısına baxdıracam. Hə, Nazim də bizi çağırıb. Deyir, bir dənə maşınım var. İnanmıram, əslində onun maşının olub olmadığına. Hə, o 35 ildir bizimlə bir yerdə dostluq eləyir. O bir dənə özünə maşın həll eləyə bilməyib. İndi deyir ki, mən maşın həll eləmişəm. Gəlin bunu götürün. Aparın bu maşını. Necə lazımdır yığın. Özə görmə. Qarajların arasındaydım deyir. A, səhv girdim. A, kişi qabaqdan döngədən dönüm. Quruqdan bir dənə fırlanaq buradan. Özə görüm. Gözlə, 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 görək bu Nazim nə maşını tapıb, nə maşını tapmayıb. Maşını aparaq hələ onun üçün bir dənə qəşəng yığaq. Əgər həqiqətən maşın varsa ya ortada. Ortada maşın yoxdursa boş-boşuna məni çağırmış olacaq. Gözlə görüm, pavarotnikimizi də yandıraq. Aha, gözləyir burada. Bu maşındır. Gözlə görüm, ha. Aa, gəldi, gəldi. Niyə arxaya gedir? Ayə, Risnoy çək, Risnoy çək. Ay da, Risnoy da çəkməmişəm. Gözə görüm, mən söndürüm bunu. Aşağıya. Hə, Nazim, nə tərsən, nə var, nə yox? Budur maşın. Bu maşından çox arabaya oxşayır. Kişi, əl arabasına oxşayır. Bu nədir? Bunu harda tapmısan sən? Üstü başı cızıq-cızıq, detalları zatları yox. Qabaq farasının bir dənəsi yox. Arxa təkər böyük, qabaq təkər balaca. Səncə bu harda tapmısan? A, sən nə şüa qalıb, yerdən tapmışam. Sən mənim dostum deyilsən. O vaxt sən mənə söz vermişdin ki, maşını tap gətir, sənin üçün necə istəyirsən o hala gətirəcəm. İndi götürürsən, aparsan bunu, sərgiyə salırsan, çox şey eləmirsən də. Biraz sağı solunu düzəldirsən, edirsən. Biraz heç olmasa görüntüsü dəyişilsin bunun. Bu vəziyyətdə çox pis günündədir bu. Uzaqdan görən deyir ki, bu nədir? Buna heç arxa faralar da yoxdur, nömrə zad da yoxdur. Buna bir də nömrə zad ayarla elə. Özün bilirsən ki, mən neftçiladanam. 47 ilə başlayan bir nömrədən zaddan düz qoş eləyərsən, yəni mənə necə borcun varsa, borcunu qaytarmağın vaxtı gəldi çatdı. Hə, problem deyil, onları həll eləyərik. Prosta bu maşın kimindir? Sənin adı, kimin adınadır? Yəni sonra problem olmasın da. Maşını mənim qarajımda tapsalar, eləsələr, mən bu yığan yerdə gəlib maşını görsə kimsə, şikayət eləsələr, əl ayaqlı gedərəm. Yəni mənim bu maşınım da yoxa çıxacaq. Sənin maşın da yoxa çıxacaq. Sonra qırğın müsibət başlayacaq aramızda. Yox, narahat olma, narahat olma. Gözü görməyə mən deməyim də buna. Bunu mən göldən tapmışam. Bu maşın bizim qarajda idi. Bu maşın bizim qarajda idi. O vaxtı babamdan qalan maşındır. Prosta o vaxtı atam imkan olmadıqca hər dəfə bir detalını çıxardıb satıb. Axırda 2 dənə təkəri qalmışdı. Onlar da çıxardıb satmışdı. Maşın yəni sürülməz halda idi. Qarajda yatırdı. Mən də getdim qarajı açdım, gördüm toz torpağın içində bir dənə maşın. Təkərlərini həll elədim, arxa təkərim. Bura qədər sürə bildim. Burdan o tərəfə də gəl, sən həll eləyəsən yavaş-yavaş. Davay. Götür maşını, apar, mənə xəbər eləyərsən. Mən də yavaş-yavaş ayaqla təzədən qayıdım ev tərəfə, görüm nə var, nə yox. Belə baxanda yəni mən bunu apara bilməyəcəm. Sən ən yaxşısı mənim arxamca gəl. Mən otururam bu maşını, arxamca gəl. Maşını aparaq qoyaq da ora. Maşını aparaq qoyaq ora, sonra mən bu maşınla sə lazımi yerə qoyaram. Çünki mən öz maşınımla getsəm bu maşın qalacaq. Bu maşından getsəm öz maşınım qalacaq. Burada. Hə, hə, başa düşdüm, başa düşdüm. Onda otur bu maşına, sən get, mən də səni yavaş-yavaş izləyim. Gedək bu maşınları sənin dediyin yerə qoyaq. Ondan sonra mən gözləyəcəm ki, sən bu maşını yığıb mənə təhvil verəsən. Otururam mən. Davay, yavaş-yavaş get, gəllə. Hə, babelə, babelə. Bu uşaq bir iş qaynadır, bilmirəm amma nə işdir. Ümid edirəm ki, yaxşı olacaq, gözlə görüm. Yavaş-yavaş aparım mən bunu. Mənim o təzə evin altındakı qaraja qoyum ki, ora ən azından gəlib gedən azdır. Tanımırlar oranı çox adam. Çünki mən birbaşa bunu mən iş gördüyüm mağazaya aparsam, mağazanın qarajına aparsam, orada bunu iş görən yerdə kimsə gəlib məni tutsa, mağazanı da bağlayacaqlar, bütün varım dövlətim hamısı əlimdən çıxacaq. Ona görə mən bunu aparım, ən yaxşısı gizli qarajımda yavaş-yavaş təmir eləyim. Baxma da bu da mənim dostumdur, buna sözüm var indi, bilmirəm. Gözü tutmaq lazımdır ya yox. Gözə görmə harda qaldı bu. Deyəsən xarab oldu bu maşını. Ayda, bu maşındakı bezirdiyi indidən mə. Gözə görüm. Aha, gəlir deyəsən. Gəl bala, gəl. Gəl getdik. Gedim ən yaxşısı mən o qaraja tez. Yavaş-yavaş gedim. Mən harayla getməli idim, mən gözlə görüm. Təzə evində ünvanı yaddan çıxıb, bu tərəfinə. Bu 07-nin üstündən də gələk bu dəmiri çıxardım. Ki o vaxtı qoymuşdum ki, kəndin içində kartof zad daşıyaram, biraz pul qazanaram. Gəlir bu. Gəlir. Aha, füsum. Girim burdan içəriyə.
Buradan altdan keçim. Bura onsuz da məndən başqa belə baxıram. Heç kim gəlib eləmir. Dost tanış da az bilirlər buranı. Öz maşınımı verim bura. Lazım gəlsə buradan qaçmağa. Gözlə. Hop. Ayda, səhv gəldim. Mən burada nə gəzirəm? Arxa tərəfdə olmalı idi bu. Götürüb düz gəlmişəm bura qədər. Gözlə, gözlə, gözlə. Buradan içəriyə girib. Götürüb düz getmişəm. Mən nə qarıram sənin canını? Fikrim yayılıb mənim. Gör necə həvəslənmişəmsə, həyəcandan bilmirəm maşını hara qoyum. Hə, burdadır. Saxla burada, saxla burada. Özü ümid edirəm ki, bu maşını yığıb mənə təhvil verəcək. Söndür motoru, düş aşağıya. Hə, belə. Deməli, Nazim, bu maşını gəlib məndən götürəsən o öz yerində. Amma ki, o vaxta qədər bu maşında problem çıxsa, kimsə gəlib desə ki, bu maşın burada nə gəzir, bu maşın səndə nə gəzir, mənim əgər varımdan, dövlətimdən, mənim maşınlarımdan bir dənəsi əksik olsa, məndən incimə. Yo, yo, narahat olma, narahat olma. Sənə deyirəm ki, bəs mənim ulu babamın maşınıdır. O vaxtdan qalıb qarajda, indi götürdüm, yavaş-yavaş düzəltdirib sürmək istəyirəm tay. Gedirəm mən, salamat qal. Elə buradan avtobusa binib tez bazara gedəcəm evə. Maşın hazır olanda mənə xəbər eləyərsən. Narahat olma, narahat olma. Salamat qal. Uşaq çıxdı getdi. Nazim çıxdı getdi. Maşına bir dənə oturum görüm ha. Bu maşın gözlə görüm. Ver biraz arxaya, ver biraz arxaya. Elə burada saxlayım. Qarajın içində salmağa ehtiyac yoxdur. Biraz bunun qabaq buferin zadını qoyaram hələ ki. Axırda da farasın zadını taxarıq, problem deyil. Farasın zadını taxarıq. Ümid edirəm ki, yəni çox xərcim çıxmaz. Bu uşağa söz vermişəm deyə bunları düzəltməliyəm. Yoxsa belə düzəldən deyildim mən bunu. Başqası olsa kimdir bunu düzəldən? Ver arxaya. Ver, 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 ver. Hop, saxla burada. Füsun. Diqqət cənablar, hər kəs məni dinləsin. Bu günləri burada yığılışmaqda məqsədimiz nədən ibarətdir? Bundan 15 il əvvəl itkin düşmüş maşınımız hər hansısa bir səbəbdən dolayı tapılmışdır. Bu maşını tapıb bura gətirməyiniz bir əmrdir. Bu maşının hansı cür xətalara yol aça biləcəyinin fərqində deyillər. Və bu maşını kim, niyə öz yerindən çıxardı, nə üçün oradan götürüb, hansı məqsəd üçün istifadə edirlər, onu maraqlanmağınızı sizdən tələb edirəm. Tez çıxırsınız yola bir dəqiqə, hardasa 20 saat əvvəl aktiv olmuş bu maşını tapıb yanıma gətirirsiniz. Bu konvoy da başçınız 555 olacaq. Hamınız 555-i dinləyirsiniz. Mən özüm gəlməyəcəm. Mən özümün başqa-başqa işləri var. Davay, get düz. Hamınız bossun tapşırığını eşitdiniz. Hamınız maşına və məni izləyin. Gedək görək kimdir bizim bu maşınları götürüb bir-bir özü üçün istifadə edən. Yavaş-yavaş gedək. Ümid edirəm ki, bu maşını tapan hər hansısa bir bizim düşmənimiz deyil. Çünki o maşınla bizim çox-çox işlərimiz olub. Həmən o maşının tapılmağı bizim üçün böyük bir problemdir. Çünki bütün cinayətlər filan, bütün qara-qora işlər hamısı o maşının içərisində görülür. Və əgər oradan bir iz tapsalar, bizi məhv eləyə bilərlər. Və mən bossun tapşırığını tam şəkildə yerinə yetirməliyəm. Çünki əgər mən bu tapşırığı yerinə yetirə bilməsəm, mən qarşıq arxamdakıları da bir-birinə qatıb hamımızı yoxa çıxardacaq. Uşaqlar, yəqin ki, hamınız hazırlıqlısınız. Əgər orada baş vermiş bir qısa problemi aradan qaldıra bilməsək, boss bizi də həmin o problemi də götürüb aradan qaldıracaq. Bəli, 555, mən 666-yam. Hər hansısa bir problem baş verərsə, həll eləyəcəyik, narahat olma. Ümid edirəm ki, hər hansısa bir problem baş verməyəcək. Çünki, özün bilirsən, bir problem nələrə bədəl ola bilər. Gəlin arxamca, xəritəyə görə həmin maşın bu tərəflərə gedib. Mən biraz sürətlə gedəcəm. Yəqin ki, siz gəlib mənə çatdırarsınız. Deməli belə uşaqlar, hal-hazırda burada dayanırsınız. Mən yavaş-yavaş gedirəm ora. Gedim görüm oradakı kimdir, nədir, nəsidir. Çünki əgər üçümüz də birdən getsək, pusuya filan düşüb eləməyək. Özünüz bilirsiniz ki, bizim düşmənlərimiz çoxdur bu aralar. Öz maskini filan çıxartdım, sadə vətəndaş kimi yavaş-yavaş gedəcəm ora. Siz də çəkin buralarda bir yerdə saxlayın maşını. 666, sən çox ortada saxlamısan. Maşını ver, sağ tərəfdə saxla, gəlirəm mən. Gedim birinci özüm onlara baxım görüm bunlar kimdir, kilimçidir. Hər kəsə bildirmək lazımdır ki, heç kim bizdən bir şey uğurlaya bilməz ya da bizim hər hansısa bir maşınımıza əl vura bilməz. Gözlə görüm. Aha, burdadır bu. Bu kimdir? Bu maşın burada nə gəzir axı? Aa, bu kimdir gəldi bura? Söndür bunu, düş aşağıya. Salamu aleyküm. Hər hansısa bir səhvlik eləmə. Sadəcə bura mən bu maşın üçün gəlmişəm. Salam aleyküm, salam aleyküm. Bu maşın dostumun maşınıdır. Nazim var onun maşınıdır. Vermişdi mənə biraz detallarını, zatlarını düzəld. Ona görə bu detallarını zatlarını düzəldirdim. Arxa tərəfinin şüşəsini qoymuşam. Qabaq tərəfini biraz düzəltmişəm. Farasının bir dənəsini qoymuşam. Qabaq buferini qoymuşam. Siz kimsiz ki? Yəni bu maşınla da gəlmişsiz. Qara Lexus 570 falan. Yəni bu maşın nə əlaqə, siz nə əlaqə? Birincisi bu nədir? Yazmısan bunun arxasında Nazim. İ hərfini də yazmamısan heç. Yazanda bunu düzəməli yaz. Bu bir. İkincisi, sən kimsən mənə bu sualları verirsən? Və bu 570 bizim şirkətimizdir.
şirkətin maşınıdır. Bu gördüyüm maşın 15 il əvvəl bizdən pul oğurlayan oğlunun maşınıdır. Maşın itkin düşmüşdü, maşını biz nə qədər axtardıq, tapa bilmədik. Və bu maşında GPS var idi. Bu maşını ortalığa çıxardandan sonra GPS aktiv olduğuna görə biz də maşının yerini avtomatik olaraq bildik. İndi bu maşını kim çıxardı oradan, kim hardan tapıb, o adam lazımdı mənə. Əlavə olaraq pullar hardadır, hardasa 2 milyarda yaxın pul var idi. O pullar hamısı bu maşının içərisində idi. O pullar hardadır, bu maşını kim tapıb, kim hardan çıxardıb, həmən şəxsi də mənə deyirsən bu dəqiqə, yoxsa sənin üçün pis olacaq. Valla mən nətər deyim sizə, nətər deməyim, çünki bu mənim dostumdur. Dostum gətirib qoyub bura, adı Nazimdir. İstəyirsiniz oturum sizin maşına yavaş-yavaş edib göstərim. Mən bilirdim, o uşaq mənim başımı oynatacaq. Gözlə görüm, mən nətər eləyim, oturum sizə bunu söndürüm motorunu. Özdə detalların yarısında dəyişmişdim, düzəltmişdim, buna baxıysan. Əlbəttə ki oturacaqsan. Gedə otur maşına, tez elə biraz. Bu maşını da buradan götüzdürəcəm. Yaxşı, yaxşı. Oyda, konkret bu iş böyük işdir. Bizi konkret çiləməsələr yaxşıdır. Gözlə görüm, valla mən birdən iki Lexus oturmuşam. AA555, bunun nömrəsinin adına bax eləsən. İnşallah başımıza böyük bir iş gəlməz. Diqqət, 666 və 777. Maşını təyin elədim, maşın buradadır. Maşını buradan götüzdürüb, arxamızda gətizdirin. Mən də yavaş-yavaş bundan gedirəm ki, görün bu maşını kim çıxardıb, kim hardan tapıb. Həmən şəxsi tapıb gələcəm arxanızda. Bəli, 555. Bəli, bəli. Yaxşı, yaxşı. Eşitdim də 777. 555 nə dedi? Yavaş-yavaş gedək o maşın tərəfə. Bizə bəzi işlər tapşırıb. Həmən o işləri görək ki, rəis bizim üçün problem yaradmasın. Əlbəttə eşitdim. Məndə də var da sənin bu naşnikindən. Axı eyni maşın sürürük biz. Neysə, hələ ki işimizi görək, yəqin ki bir müddət sonra boss mənə də qeyri-adi işlər tapşıracaq. 555-in işlərini görməkdən bezdim artıq. Dilimin altında nə mırıldayırsan? Bizim işimiz budur. Qaraqora işlərlə məşğul olmalıyıq. Başqa variantımız yoxdur. Deməli belə, oturdunsa maşına yavaş-yavaş gedək. İndi otururuq yavaş-yavaş bir-bir yolu mənə göstərirsən. Dostlarım gəlib. Qapının ağzında onları görəsən hamısını. Bizlər sənin bildiyin sadə insanlardan deyilik. Bizlər böyük bir qrupuq və bu qrupda kimlər sağ qalacaq, kimlər sağ qalmayacaq. Onu sən özün görəcəksən. İndi Nazim deyilən o şəxsin yerini mənə deyirsən, mən gedirəm onu götürürəm və o pulların yeri mənə deyir. Əgər o puldan bir dənəsi, 1 dollar belə əksik olsa, onda sən və Nazim üçün çox qeyri-adi şeylər baş verəcək. İkimizdən bir dənəsi belə sağ qalma ehtimalı yoxdur, əgər o puldan 1 manat belə əksik olsa. Valla biz kəndin içində taksivatlıq eləyən, kəndin içində gücbayla yaşayan adamları. Biz hara, dollar hara. Mən manatdan başqa bir şey görməmişəm. Dollar nədir? Yalandan mənə burada yazıqlıq eləyib özvü yazıq kimi aparma. Mən sən və sənin kimlərin 50 dənəsini görmüşəm. Gətirib mən də soxdum bura. Bura haradır belə? Palçığın içinə soxdum məni. Gözlə görüm, hə, gözlə görüm. Yoxsa sən məni aldadırsan? Bura haradır belə? Yox, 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 aldatmıram. Biz burada qalırıq da, belə yerdə qalırıq biz. Kəndçi balasıyıq, görmürsən? Toz torpağın içində böyümüş adamlarıq biz. Oysa sən biraz deyəsən səhv girdin. Əslində buralara girməli deyirdin sən. Mən də onu deyirəm sənə. Düzəməlli yolu göstər mənə. Gətirib salırsan məni toz torpaq palçığının içərisinə, sonra deyirsən ki, biz burada qalırıq. Hə, hə, burayla get, burayla düz get. Yavaş-yavaş ev satacağıq bura. Narahat olma. Ha, mən niyə narahat oluram? Gözlə görüm. Mən narahat olmayayım, sən və Nazim narahat olacaq birazdan. Yəqin ki bu girişi deyirsən sən, bayaqdan giriş deyirsən. Toz torpağın içərisində qalmaqdan başqa variantımız yoxdur. Buna mahnıdır. Bax ha, bax, bir dənə sağlı sollu iş olsa, hər hansısa bir problem baş versə, özün görəcəksən. Ver arxaya, ver qabağa. Gözlə görüm. Bura haradır belə? Buradadır Nazimin evi. Hə, hə, buradır. Bax, sağ tərəf Nazimin evidir. Sağ tərəf Nazimin evidirsə, onda sağ tərəfə bir dənə girək görək. Bu Nazim kimdir, hə? Belə yerdə də gəlib qalır, tənha yerdir bura. Döndər bu tərəfə, gir içəriyə. Gözlə görmə, hə? Nazim, yox bi. Çöşağıya tez. Uyda, bunlar çox böyük bir bandadır. Çətin biz buradan sağ çıxa bilək. Bu nədir, ağacın da yanında maşını saxladı, ağzın burnum cırıcırıq oldu. Nazim, ay Nazim. Oyda, bu nə tez gəldi mənim yanıma, gözlə görüm, bu kimdir, 555. Nazim, ay Nazim, hə, Nazim, gəl görüm bura, gəl gör bizim başımıza nə oynatmışsan sən. Nətər yəni qaqa, mən sizin başınıza nə oynatacağım ki? Bu kimdir gətirmişsən bura? Bilmirsən kənddə mənim yanıma heç kim gəlib eləmir. Belə bir dənə Lexus'u götürüb gətirmişsən bura. Kimdir bu, tanımırsan? Ay qaqa, biz onu tanımırıq, amma o bizi qəşəy tanıyır. Sən bu gətirdiyin maşın var ya, dedim ey, sən bu maşın problemli maşın oxşayır. Dedin yox, babamdan qalıb mənə, ulu nənəmdən qalıb. Nə bilim, mənə ulu dədəmdən qalıb. Həmən o maşının yiyəsidir. Deyir içində 2 milyard pul var idi. 2 milyard puldan 1 dollar belə əksik olsa bizi yoxa çıxardacaqlarını deyirlər bunlar. Yox ay qaqa, nə pul, puluna gəzir. O maşının içində pul zad yox idi. O maşının əslində mənim dədəmin yox idi. Nə dədə? Burada gölün içindən tapmışdım onu. Sənə özüm yalan deyirdim. Deyir gəl.
Və mən sənə nə deyirdim? Deyirdim də o maşından xoşum gəlmədi məni. Bunlar nə danışırlar, bunlar nə danışırlar kişi. Ay, sizlə deyiləm mən. Sən Nazim. Gəl görüm bura. Maşını hardan tapmışsan? Hani o pullar? Hardadır pullar? Pulların yerindən tez elə. Yoxsa elə bu otluğun içində sənin başına mən bilirəm nə qaracam. Valla qardaş, pul zat yox idi onun içində. Mən onu, o maşını buradan tapmışam. Gölün içindən. Yəni bilmirəm indi orada pul olub, olmayıb. Yəni suyun içindən çıxan maşındır. Suyun içindən çıxan maşında pul nə gəzir? Bilmirəm mən. Ha, nətər yəni bilmirsən. Otur maşına tez elə. Tez elə biraz. Uyda, bunlar bizi öldürəcək. Bunlar bizi öldürəcək. Nazim, tez gəl otur maşına. Tez gəl otur maşına dirəşmə yenə. Bunların zarafatı zadı yoxdur. Yaxşı, yaxşı, yaxşı. İstənmə qardaş, istənmə. Uyda, nə işə düşdüyə biz. Kasıb adam idim mən. Arada bir balıq tutub yeməyimi yeyirdim. Bunlar kimdilər? Bunlar hansı bandanın üzvüdürlər görəsən? Bizə qarşı təxribat törədirlər. Siz kimsinizsə, sizin hamınızı araşdıracağam. Sizin nəslinizdə, kökünüzdə kimlər varsa hamısı araşdırılacaq. Əgər o 2 milyard puldan 1 dollarını belə siz yesəniz, sizin yediyinizi düşünsək, sizin hamınızı yoxa çıxardacağıq biz. Valla mənim adım Nazimdir. Mən 22 ildir bu həyatdayam. İndiyənə qədər heç kimin pulunu yeməmişəm. O maşınıdakı tapdım görüntüsündən çıxartdım oradan. O maşın pis gündə maşındır. Nə bilim mən o belə işlər üçün istifadə olunub. İçində pul var və yaxud da yoxdur. Bilmirdim mən valla. Bəs deyirəm axı, bilmədiyin işə niyə burnunu soxursan sən? Gözlə görüm. Uşaqlar indi gələcəklər bura. Dayanın burada maşının içində. Tərpənib eləməyin. Alo, 777, 666, hardasız? Alo, mən 666, heç, biz buradayıq, maşının yanında. 777-dən dayanmışıq, səni gözləyirik, sənin əmrini gözləyirik. Mənim əmrim odur ki, maşını da götürün, gəlin bu tərəfə. Burada tapmışam, Nazim adlı bir şəxsdir. Dediyinə görə maşını görüntüsündən çıxardım. Amma mən ona inanmıram, gəlin burada bu məsələni aydınlaşdıraq. Sonra da bossla danışmalıyıq. Biraz tez olun. Oldu 555, oldu. 777 eşitdin də, gedirik. Yavaş-yavaş çıxmalıyıq yola. Zəng elə 888-də gəlsin bu maşını götürsün burdan. Eşitdim 666, bayaq da dediyim kimi. Eyni maşını sürürük. Sənin o danışdığın aparatda məndə də var. Eşidirəm 555 nə deyir. 888-ə zəng eləsək gəlməyəcək axı o. Başqa işlə məşğuldur hal-hazırda. Gələk bu maşını fərqli yöntəmlə biz aparaq burdan. Başa düşmürəm mən. Nətər apara bilərik ki bu maşını burdan. Nəysə, hələlik qalsın burada. Biz özümüz gedək 555-in yanına. Onsuz da belə baxıram ki bu maşını burdan kimsə götürə biləcək cürət eləməz. Yaxşı, yaxşı, getdik. Davay, getdik. Gedək görək. 555 yenə nə iş tapşıracaq bizə? Boss da bu 555-ə 2-3 dənə iş tapşırandan özünü bizim müdür kimi hesab edir. Ancaq ora bura göndərir. Deyir tez gəlin, əmr eləyirəm falan. Buna baxırsan. Belə iş olmaz. Nə vaxta qədər 555-in kölgəsində qalacağıq? Eyni maşını sürürük amma eyni işi görə bilmirik. Həmişə o bizdən artırılması ilə çox maaş alır və daha çox tərifə layiq görülür.